Nar qabığı xərçəngi əngəlləyir. Potasium, dəmir və C vitamini ilə zəngin olan narın tərkibində eyni zamanda B1, B2 vitaminləri, kalsium və fosfor var. İmmuniteti gücləndirərək başda xərçəng olmaqla bir çox xəstəliklərdən insanı qoruyur. Narın və qabığının möcüzəvi faydaları vardır. Diş əti iltihabına faydalıdır. Yüksək təzyiqi aşağı salır. Bədən müqavimətini artırır və enerji verir. Yorğunluğu yox edir. CD qovucu təsiri ilə toksin atılmasına kömək edir. İmmuniteti gücləndirir. Bağırsaq parazitlərinin düşmənidir. Yaxşı bakteriyaların artmasına kömək edir. Dərinizin qüsursuz görünməsində rolu var. Böyrək iltihabının yox olmasına kömək edir. Qandakı xolesterol nisbətini aşağı salır. Nar suyu damar sağlığını, ürəyi qoruyur. Tək dənələri deyil, qabığı da faydalıdır. Nar qabığının tərkibində faydalı vitaminlər vardır. Çində aparılan araşdırma nar qabığının suyundan daha faydalı olduğunu ortaya çıxarıb. Nar qabığı tərkibindəki ellagic asid sayəsində başda döş xərçəngi olmaqla bütün xərçəng növlərinə həm sağaldıcı, həm də əngəlləyici təsir göstərir. Nar qabığı xolesterolu azaldır. Beta hüceyrələrini artıraraq şəkər, ürək-damar xəstələrinə daha çox fayda göstərir. Pankreas, qida borusu, dəri, bağırsaq, prostat, döş xərçənglərində əks təsir yaradır. Nar qabıqları ürək üçün çox faydalıdır. Ürək əzəllərini qoruyur, damarları möhkəmləndirir və təmizləyir. Nar qabıqları ishal zamanı çox yaxşı kömək edir, bağırsaqları yığır, iltihabı azaldır. Bu dəmləməni uşaqlara da vermək olar. Ağız boşluğunda istənilən iltihab, yara və s. zamanı nar qabıqlarının dəmləməsi çox yaxşı kömək edir. Damaqları möhkəmləndirir, qanamasını azaldır. Dəmləmə ilə ağzınızı gün ərzində bir neçə dəfə qarqara edin. Dişdə iltihab zamanı, dişin çəkilməsindən sonra nar qabıqlarının dəmləməsinə bir çay qaşığı duz əlavə edin və qarqara edin və ya dəmləməni ağzınıza alın və bir neçə dəqiqə ərzində xəstə və ya çəkilmiş diş olan tərəfdə saxlayın. Nar qabıqlarının dəmləməsi qurd qovucu təsirə malikdir. Bu dəmləmə öskürək zamanı da yaxşı köməkdir. Onun 3-də 1 stəkan olmaqla gün ərzində 3 dəfə ilıq şəkildə için. Nar qabığının dəmləməsi qastrit və mədə xorası zamanı da müalicəvi təsir edir, iltihabı azaldır, xora və eroziyanın sağalmasını tezləşdirir. Nar qabığını qurudun. 100 qram qaynanmış suya 2 qram nar qabığı ataraq 10 dəqiqə qaynadın. Bu suyu hər gün çay olaraq için. Başda xərçəng, ürək və şəkər xəstəlikləri olmaqla bir çox xəstəlikdən qorunmuş olacaqsınız. Odur ki, bundan sonra nar yedikdə qabıqlarını qətiyyən atmayın.